Qadın mübahisə zamanı sevgilisini bıçaqlayıb. Hadisə Abşeronda qeyd alınıb. Restoranın qarşısında pul üstə düşən mübahisə zamanı sevgilisi kişini ürəyindən vurub. Abşeron rayonu Xırdalan şəhərində yerləşən Bakı gecələri kafesinin qarşısında gecə saatlarında burada dəhşətli faciə baş verib. Baxşıyeva soyadlı qadın tanışı Babayeva bıçaqla ağır xəsarət yetirib. Ürək nahiyəsindən xəsarət alan kişi xəstəxanaya çatdırılıb. Hadisə yerini tapmaq olduqca çətin oldu. Çünki kafenin üzərində ad belə yoxdur. Tanıyanlar isə buranın tez-tez mübahisələrin yarandığı bir məkan olduğunu deyir. Onlar iddia edir ki, bu kimi hadisələr sözü gedən yerdə hardasa hər həftə baş verir. Elə bizi görər-görməz də məkanın sahibi olan xanım dərhal qapıları qıfılayaraq bağladı. Qeyd edək ki, şübhəli şəxs saxlanılıb. Xanım barəsində Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə iş başlanılıb.